Bu gün Baş Prokurorluqda 2020-ci ildə prokurorluq orqanları tərəfindən görülmüş işlərin və qarşıda duran vəzifələrin müzakirəsinə həsr olunmuş əməliyyat müşavirəsi keçirilib. Müzavirədə çıxış edən Baş Prokuror Camran Əliyev diqqətə çatdırıb ki, 2020-ci il prokurorluq orqanları üçün uğurlu hesabat dövrü olub. Digər hüquq mühafizə orqanları ilə əlaqəli şəkildə ictimai-siyasi sabitliyin qorunması, cinayətçiliyə qarşı mübarizənin gücləndirilməsi, vətəndaşların hüquq və azadlıqlarının müdafiəsi sahəsində zəruri tədbirlərin görülməsi təmin olunub. Müşavirədə ölkə başçısının sərəncami ilə xidməti vəzifələrinin yerinə yetirilməsində fərqləndiklərinə görə prokurorluq orqanlarının 38 əməkdaşının yüksək dövlət mükafatları ilə təltif edilməsinin kollektivin böyük sevincinə səbəb olduğu vurğulanıb, gündəlik fəaliyyətin daha yüksək tələblər sayəsində qurulacağına əminlik ifadə olunub. Xüsusi olaraq qeyd olunub ki, prokurorluq orqanları tərəfindən Vətən müharibəsi zamanı Erməni hərbi birləşmələrinin beynəlxalq humanitar hüququ pozaraq dânca halını atəşə tutması, muzduların iştiraki, terrorizm və sair cinayət faktlarının hər biri üzrə dərhal cinayət işlərinin başlanması, döyüş əməliyyatları şəraitində hadisə yerlərinin müayinəsi, maddi sübutların götürülməsi istiqamətində zəruri tədbirlər görülüb. Erməni vandalizmin nəticəsində planlı şəkildə talan edilmiş, dağıdılmış tarixi, dini, mədəni abidələri və digər əmlaçlara dəymiş ziyanın, həmçinin atəşkəsin davam etdiyi lər ərzində əldən çıxmış faydanın məbləğinin müəyyən edilməsi məqsədilə prokurorluq orqanları tərəfindən digər qurumlarla əlaqəli şəkildə müvafiq işlərin davam etdirildiyi bildirilib. Hesabat dövründə korrupsiyaya qarşı mübarizə diqqət mərkəzində saxlanılmaqla, korrupsiya hüquqpozmasına yol vermiş 281 şəxs barəsində 180 cinayət işinin istintağı tamamlanaraq, baxılması üçün məhkəmələrə göndərilib. 49 milyon 153 min manat məbləğində ziyanın ödənilməsi təmin edilib, həmçinin 13 milyon 283 min manat dəyərində əmlak üzərinə həbs qoyulub. Ötən il ərzində prokurorluq orqanları koronavirus infeksiyasının yayılmasının qarşısını alması istiqamətində də üzərlərinə düşən vəzifələri səylə yerinə yetirərək Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarının icrasına nəzarət edib. Hesabat dövründə xidməti fəaliyyətində yol verdikləri noksanlara görə 30 prokurorluq işçisi intizam məsuliyyətinə cəlb edilib. Onlardan ikisi prokurorluq orqanlarından xaric edilib, 8 nəfər vəzifədən azad edilib, 15 nəfərə töhmət və ya şiddətli töhmət, 5 nəfərə isə digər intizam tənbehi tədbiri tətbiq edilib. Əməli müzakirəsində Baş Prokurorluğun əlaqədar struktur qurumları və müvafiq tabe prokurorlar tərəfindən daxili işlər orqanları ilə əlaqəli şəkildə 2020-ci ilin nəticələrinə görə artımın müşahidə olunması cinayətlərin profilaktika istiqamətində zəruri tədbirlərin görülməsi, eyni zamanda cəzanın labidlüyü prinsipinin təmin edilməsi məqsədi ilə bağlı qalmış cinayətlərin açılması və təqsirkar şəxslərin cinayət məsuliyyətinə cəlb olunması üçün müvafiq tədbirlərin görülməsinin zəruriliyi diqqətə çatdırılıb. Sonda 2020-ci il ərzində görülmüş işlərin vəziyyətinin ümumiləşdirilməklə, nəticələrinin təsdiq edilmiş cədvələ uyğun olaraq Baş Prokurorluğun idarə və şöbələrində müzakirələrin aparılması, hətta Baş Prokurorluğun geniş kollegiya iclasının keçirilməsi ilə əlaqədar müvafiq tapşırıqlar verilib.